Ermənistan rəhbərliyi özünü regiondakı mənası mövcudluğunu nümayiş etdirmək cəhdlərini əl ataraq, müxtəlif provokasiyalar həyata keçirərək, hazırda bütün dünyanın diqqətinin Ukraynada olduğu bir vaxtda hamıya şikayətlənmək xəttini tutub. Bu barədə Kaliberin YouTube kanalında yayınlanan növbəti materialda qeyd olunub. Müəllif qeyd edir. Stat. ATƏT-in Minsk qrupunun faktik olaraq yoxa çıxması isə Ermənistan hakimiyyətinə təmsil olunanların sinir sistemlərini daha da sıradan çıxarıb. Statın sonu. Video sujetdə qeyd olunub ki, bütün bu hadisələrin fonunda bir qrup silahlı erməni separatçının Azərbaycan ərazisində öz mövcudluğunu qoruyub saxlamaq istəməsi və ara sıra təxribatlara əl atması isə artıq heç nəyi dəyişməyəcək. Stat. Hazırda Ermənistan tərəfi Fərruxda itirilmiş mövqelərlə bağlı fəryad qopardığı bir vaxtda isə Azərbaycan silahlı qüvvələri Ağdərə istiqamətində mövqelərini möhkəmləndirməklə məşğuldur. Statın sonu.